Mən mitinqə gələndə papa sizlərlə maneçilik elədim. Mən mitinqə getmirəm, həyatım, mən avtobusla gedirəm, mən bilmirəm. Mən avtobusla gedirəm, mən bilmirəm. Mən avtobusla gedirəm, mən bilmirəm. Məni hara aparmaq istəyirsə aparın. Görürsünüz vəziyyəti. Bütün səhər tezləndən bura töküblər adamları. Evi sanki qala kimi mühafizə edirlər. Nə mənası var bunun? Burada bizim 5 nəfər adamla nə ehtiyac var? Gedin. Yanım burada. Buna nail olmaq istəyirlər. Məni tək qoymaq, heç kim olmasın burada. Çıxa bilməyim, qapıları bağlamaq. Deməli, liftin qabağında idilər, pirəkənlərin qabağında idilər. Sağ olun ki, siz gəldiniz. Sağ olun ki, siz gəldiniz. İndi biz gedirik. Deməli, hansı həddə qədər? Biz davam edəcəyik. Heç bir təxribata uymuyor, amma dinc mübarizəyik. Davam edəcək. Dinc mübarizə aparmaq asan iş deyil. Amma biz də davam edəcəyik. Tez yaxşı.
Biz buradan artık bu şəraitdə mənim hansısa maşına minmə imkanlarım yoxdur. Amma buna baxmayaraq çox dinç şəkildə, mədəni şəkildə buradan elan elədiyimiz aksiyaya yollanırıq. Getdik. Hamı hər şeyi bilir və bu rejimin təmsilçiləri görsünlər ki, Azərbaycan xalqı tərəfindən necə dışlanıblar. Heç kim onları müdafiə eləmir. Səhər tezlərindən haqqımda yalan məlumatlar yayırlar. Mənim adımdan mitingin təxirə salınması haqqında yayırlar. Evdən çıxmağıma mani olurlar. Adamları miting komitəsinin üzvlərinin hamısını həbs eləyiblər, biləsiniz. Miting komitəsinin üzvləri, xalq cəbhəsinin rəhbərliyi, bu mitingi hazırlayan insanların mütləq əksəriyyəti həbs olunub. İndi isə artıq çalışırlar ki, elə vəziyyət yaratsınlar ki, şəhərin mərkəzində bir polis əməliyyatı olsun və göstərsinlər ki, güya heç kim bu mitingə gəlməyib. Bu mitingə gələn yox idisə, niyə metrolara bağlamışdı? Sizin vətəndaşlarınızı niyə... Sizinlə məsələ aydınlaşdırın. Bir dəqiqə, yəni, şimdi yoxdur mu? Sala, sala. Əli bəy, nələr olacaq? Burada ictimai siyasi sabitlik bozulacaqmı? Gən və iradə ilə hələfəz olun gedirik. Heç kəm bizi yayınca bilməz. Öşkəm... Azadlıq! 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 Niyə kişilərə bağlayıblar? Deməli bilirlər ki, xalqın iradəsinə mən ibarətdir. Onu yaxşı bilirlər. Və ona görə də bu vəziyyəti yaradırlar. Çıxdırır kəbək. Yox, yox. Məsəbən. Qoyma. Qapını bağla, Maks qapını bağla. Qapını bağla, Maks qapını bağla. Qapını bağla. Qapını bağla. Əlbəy, hardadır? O maşına, o maşına. O maşına. Burada. Yaşamaq. Azad yaşamaq. Yetər artıq. Dövlətin neftini taladılar.
atın. Siz de bizim kimi vətəndaşsınız. Qoyun insanları özünü insan kimi ortalığa sözünü desin. Özünüzü təqdim edin. Yine oldu kabağa. Yaşasın tarafı. İnsan yox idi bu dünyada. İndi neçə dənə orada, mən hər dəfə gedəndə uşağımın yanına, həbsxanada orada anaların göz yaşını görürəm, nə qədər insan.
Aparın, öğrenin sizi görün, ne var yaşarsınız? Ne var yaşarsınız? Yaşlı, yaşlı, yaşlı. Sen çimanlar, milletin çimanısın siz. Siz polisler millete karşı çiman olursunuz. Çapın, çapın bu! İnsan, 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 Tamam. Kırağa kes, kırağa kes kanım. Kırağa kes. Dağlar ama şuna sana. Bak sen getir yere, bırak. Eve getir. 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 Açarız. Gelin bura. Emin. Çay çömeyin. Gelin, götürün. Tabağa. Kimi saç kesin bunu? Değme. Kötü onu. Bana. Kes şuraya. Evet. Buraya bir daha gel. Bak, bak, bak.
Sağ ol, hava boşal. Yavaş değil, tam yavaş yavaş. Yavaş yavaş. Durup gözlüğü. Boşaldı mı lan ama? Ama boşaltı. Boşalt. Dur gözlüğü burada, hepsi geçme. Ama durup gözlüğü. Bak yere mi batmak hareketim? Allah bir yolluk bizi öldürsün. Allah ölemesin. Paşi. Daha böyle çözümüz kalın. Paşi. Gelin bela. Bir yolluk öyle. Gelin bela. Paşi. Gelin kesin. Orada dayanma. Burada dayanma. O tarafta gelin dayanma. Kesin bela. Paşi. Gelin kesin. Tutup at. Dur. Fatih abi. Her şey aladı. Bu halkın azadlığını alacak sizden. Kimlere hepseleseniz de hayrı yok, onu bilin. Hepsi Bu kay sen düş bunlar mı? Götür, götür onu. Sür, sür. Gel lan. Getir bana, getir bana. Bir yerden. Bir yerden. Uzaklaş, uzaklaş. Elini vurma bana. Uzaklaş. Uzaklaş. Ad soyadınızı deyin. Benim adım İzzak'tı. Thank you.